Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva martın 16-sında Şuşa şəhərində olublar. Şuşada Molla Pənah Vaqifin Muzeyi Məqbərə kompleksinə gəliblər. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına və birinci xanıma bu kompleksin bərpa layihəsi ilə bağlı məlumat verib. Bildirib ki, bu layihə Heydər Əliyev fondu tərəfindən həyata keçiriləcək. Layihənin icrası zamanı məqbərənin əvvəlki vəziyyətinin bərpasına xüsusi diqqət yetiriləcək. Bu şəkilləri mən arxivdən tapmışdım. Vaqif Poeziya günləri keçirilir. 1982-ci ilin yay ayında. Məqbərənin önündə, ulu öndə Heydər Əliyev. İnsanlar da bax burada. İştirak edirlər bu tədbirdə. Geçen dəfə burada olarkən bu yerə fikir verdim və dedim ki, arxivdən şəkillər tapılsın, burada nə olub və bu şəkil tapıldı. Bak, görürsünüz. Vaqifin deməli təsviri bak, bu divarda olmuşdur. Mənfur düşmən bunu da söktü. Bu mərməri də söktü. Bu da sinə daşıydı. Qəbrin üstündə sinə daşıydı. Bunu da söküb. Vandal, erməni söküb bunu. Daha bir neçə şəkil tapmışam arxivdən. Ulu Öndərin o vaxt Şuşaya səfəri ilə əlaqədar. Mən də buradayam. Bu da cidir düzündə. Bunu bir dəfə göstərmişdim. Natəvan bulağının önündə. Bir şəkildə var. Göstərməliyəm. Burada Vaqifin büstü də var idi Şuşada. Keçən dəfə burada olarkən mən göstərdim ki, ermənilər orada büstü söküb dükkan tikmişdi. Bax, budur. Vaqifin büstü Ulu Öndərdə. Ona baxır. Bu büstü də bərpa edəcək. Sonra dövlət başçısı, birinci xanım və Leyla Əliyeva Pənahəli xanın sarayının qalıqlarına baxıblar. Bu tikili Şuşa şəhərinin tarixi mərkəzində yerləşir və Qarabağ xanlığının banisi Pənahəli xanın iqamətgahı olmuş tarixi saraydı. Erməni vandalları işğal zamanı bu tarixi binanı da dağıdıblar. Bura Pənahəli xan sarayı olub. Şuşanı quran, Şuşanı salan Pənahəli xan özü üçün burada saray tikdirib. İndi görün, ermənilər nə günə salıblar bu sarayı. Tarixi abidə idi. Mənfur düşmən gəlib, bizim torpağımızı zəbt edib, insanları qovub, tarixi abidələrimizi dağıdıb, söküb, vandallıq edib, barbarlıq edib.
bütün beynəlxalq təşkilatlar bax gəlsinlər, görsünlər bunu. Erməniləri müdafiə edən, onları dəstəkləyən, onlara həmişə arxa dayaq olan dairələr gəlsinlər, görsünlər bu vəhşilər nə ediblər. Azad edilmiş torpaqlar erməni vəhşiliyinin şahididir. Dünya tarixində belə buna oxşar vəhşilik bəlkə də olmamışdır. Ki, gələsən, başqasının torpağında yaşayasan, ondan sonra fürsətdən istifadə edib, burada yerli əhalini qovasan, öldürəsən, yandırasan, soyqırımı törədəsən, ondan sonra da o xalq ki sənə qucaq açıb, səni qəbul edib, sənə burada yaşamağa imkan verib, onun tarix abidəsini bax, bugünə qoyasan. Vəhşilik, mən deyəndə ki, bu mənzərə sanki vəhşi qəbilə keçib buradan bu mənzərəyə oxşayır, bax, bunu nəzərdə tuturam. Sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Molla Pənah Vaqifin büstünün qoyulacağı əraziyə gəliblər. Daha sonra Kərvansaray tarixi memarlıq kompleksinə baxıblar. Dövlət başçısına burada görüləcək işlərlə bağlı məlumat verilib. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşada Xalça Muzeyində də olublar. Dövlət başçısı Şuşada Park Otelinin yerləşəcəyi binaya da baxıb. Yenidən qurmadan sonra otel qonaqlarını müasir səviyyədə qarşılaya biləcək. Prezident İlham Əliyev Şuşada görüləcək işlərlə əlaqədar tapşırıq və göstərişlərini verib.